Keçdikcə informasiya kommunikasiya texnologiyalarının, xüsusilə də internetin inkişafı Azərbaycan tarixinə qara hərflərlə yazılan hadisələri daha geniş miqyasda dünya ictimaiyyətinə çatdırmağa imkan verib. Bəs bundan nə dərəcədə yararlanırıq? Sədanın araşdırması. Hacıbəy Heydərlinin 21 yaşı var. Yaşının az olmasına baxmayaraq xəbər saytı təsisçisidir. Yaratdığı sayt 4 ildir ki fəaliyyət göstərir. 4 il ərzində mütəmadi olaraq saytda tarix boyu xalqımızın məruz qaldığı təzyiqlər, soyqırımlar haqqında ətraflı məlumatlar yerləşdirilir. Son 2 ayda isə saytda qanlı yanvarla bağlı 20 məqalə, 3 köşə yazısı dərc edib. Bu hadisənin 23 il keçməsinə baxmayaraq bugün Azərbaycan oxucusu, Azərbaycan ictimaiyyəti bu məsələyə çox həssasiyyətlə yanaşır və bu xəbərlərin də bizim saytımızda mütəmadi olaraq yayımlanır. İlin bir günü deyil də, ilin 365 günü, yəni biz aktuallığı gəldikdə və yaxud bununla bağlı tədbirlər olduqda biz bunu saytımızda işıqlandırırıq. Və bundan başqa deyə bilərəm ki, tutaq ki, digər aylarda belə nəsə bir tədbir keçiləndə, aks keçiləndə, bu yaxınlarda bir neçə gün öncə Washington Post qəzetində 20 yanvar hadisəsi ilə bağlı geniş bir məqalə dərc olunmuşdu. O məqaləni də biz öz saytımızda dərc elətdirdik, həm orijinal versiyasını, həm də ki, Azərbaycan dil versiyasını ki, Azərbaycan oxucusu görsün ki, artıq 20 yanvar hadisələri, Xocalı soyqırımı bütün dünya ölkələrində geniş təbliğ olunur və bütün insanlar Azərbaycan xalqına qarşı, Azərbaycan insanına qarşı törədilən bu qanlı cinayətləri qınayır. Sayt təsisçisi deyir ki, ölkə tarixinin təbliğatı ilə bağlı fəaliyyəti yalnız saytla kifayətlənmir. İstər qanlı yanvar, istərsə də digər soyqırımlar barədə həm xalqı, həm də dünya ictimaiyyətini məlumatlandırmaq üçün sosial şəbəkələrdə də qrup olaraq bir sıra aksiyalar keçirirlər. Xarici emaillərə məlumatlar, məktublar göndərirlər. Bu 20 yanvar, 26 fevral Xocalı soyqırımı ilə bağlı ki, Azərbaycan həqiqətləri dünyaya yayılsın. Facebook sosial şəbəkəsində də saytımızın fan səhifəsi var və orada da biz mütəmadi olaraq bir il ərzində hər zaman bu qanlı cinayəti əks etdirən fotolar, videolar yayırıq. Ən azından ki, insanlar da artıq bunu sosial şəbəkələr vasitəsindən, new media vasitəsindən özləri görsünlər və unutmasınlar. Apardığımız kiçik araşdırma nəticəsində məlum oldu ki, 20 yanvar haqqında ən təfərrüatlı materiallar prezident.az və azərbaycan.az saytlarında yer alıb. Sənədlərdə 20 yanvarda şəhid olan insanların rəsimləri, onlar haqqında məlumat verilir. Bundan əlavə, həmin dövrü əks etdirən tarixi sənədlər, Rusiya və Azərbaycan mətbuatında bu barədə dərc edilmiş materiallar var. Səhifə ingilis və rus dillərində hazırlanıb. Bundan əlavə, əksər nazirliklərin web səhifələrində də yanvar faciəsi haqqında məlumatlar yerləşdirilib. İnformasiya Texnologiyaları İnstitutunun sektor müdiri Rəna Qasımova deyir ki, bugün Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq üçün heç bir maniyə yoxdur. Bugün internet inkişaf edir və internetin bizə verdiyi imkanlardan yetərincə istifadə olunmalıdır. Hazırda bu mövzuda və yəni bu mövzularla bağlı çoxlu sayda web portallar, bloqlar, internet layihələr, bunlar hamısı fəaliyyət göstərir və onların sayı demək olar ki, gündən-günə artır. Azərbaycanda da İKT-nin inkişafında dövlət dəstəyi özünü elə internet mühitdə göstərir. Qanlı yanvar hadisələri ilə bağlı informasiyalar nəinki ölkə daxilində yaradılan web saytlarda, hətta ölkə hüdudlarından kənarda fəaliyyət göstərən internet portallarında yer alır. Belə ki, Azərbaycanın Birləşmiş Ştatlarındakı səfirliyinin Az Embassy web səhifəsində 20 yanvar faciəsi ilə bağlı rəsmi bəyanatların və rəsmi sənədlərin arxiv qovluğu yaradılıb. Bununla belə təbliğat sahəsində problemlər də az deyil. Yahoo.com saytında genosid sözünün axtarışında tapılan hər 86 səhifədən üçüncüsü ermənilərin silisya.com saytı çıxdı. Azəri genosid və Azərbaycan genosid saytlarının axtarışı isə müvafiq olaraq 347 min nəticə verdi. Bunların hamısı heç də 20 yanvar gününə həsr olunmasa da onların arasında qanlı yanvar günü ilə bağlı saytlar var. Mütəxəssislər təbliğat sahəsində yaranmış boşluqları aradan qaldırmaq üçün müxtəlif tövsiyələr verir. Web saytların sayı getdikcə çoxalır. Web saytlarda 20 yanvar hadisəsi ilə bağlı informasiyalar yerləşdirilir. İnformasiyanın dəqiqliyinə fikir vermək lazımdır. Bizdə bəzi problemlər də vardır ki, bəzi saytlarda demək olar ki, bir-birindən fərqli statistik məlumatlar yerləşdirirlər. Hər hansı bir web saytın yaradılması zamanı informasiyanın dəqiqliyi, mənbəyi nəzərə alınmalıdır. Müxtəlif, yəni xarici dilləri bilən tədqiqatçılara da bugün ehtiyac vardır. Onlar deməli, tədqiq etdikcə informasiyaları internetdə yerləşdirsələr daha yaxşı olar.
Yaranmış vəziyyət tələb edir ki, biz nəinki əlimizdə olan səmərəli resurslardan istifadə etməliyik, həm də yeni resursların yaradılması, qeyri-ənənəvi yanaşmalar haqqında düşünməliyik. Yalnız bu halda öz həqiqətlərimizi dünya ictimaiyyətinə çatdıra və informasiya müharibəsində rəqiblərimizə qalib gələ bilərik. Leyla Abbasova, Əfqan Pənahoğlu, Ramil Məmmədov, Lizer TV.